Azərbaycan xalqı da torpaqlarımızın bütövlüyü, vətənimizin toxunulmazlığında canlarından keçməyə üzərinə şərəf bilən igid oğullarla qürur duyur. Onlar hər zaman əməllərlə müqəddəs şəhid adını qazanaraq qədir bilən xalqımızın yaddaşında əbədi yaşayırlar. Belə şəhidlərimizdən biri də 19 yaşında mənfur erməni külləsinə tuş gələrək şəhidlik zirvəsinə ucalmış Aqil Məmmədovdur. Yaşasaydı bu il 27 yaşını qeyd edəcəkdi şəhid Aqil Məmmədov. Artıq 8 ildir ki, fəsillər Aqilsiz bir-birini əvəz edir. Yanvarın 28-də məzun olduğu Lənkəran şəhər 9 saylı tam orta məktəbində şəhidin anı mərasimi keçirildi. Mərasimdə Aqilin doğmaları, müəllimləri, sinif yoldaşları iştirak edirdilər. Məktəbin aks salonunda təşkil olunan mərasimdə məktəbin direktor müavini Elzadə Məmmədova çıxış edərək Aqilin qısa, lakin şərəfli ömür yolu sürdüyünü vurğuladı. Bildirdi ki, məktəbin foyesində şəhidlərin xatirə gürşəsi yetişməyə olan gənc nəsilə daha bir örnəkdir. Sinif yoldaşları da çıxış edərək onunla fəxr etdiklərini, adının həmişə uca tutduqlarını söylədilər. Mərasimdə məktəb şagirdlərinin ifasında vətənə, qəhrəmanlığa həsr olunmuş şeirlər səsləndirildi. Aqilin məktəb illərini əks etdirən video görüntülər nümayiş etdirildi. Sonda məktəbin direktoru Bəxtiyar İbayev "Şəhidlər ölməz, vətən bölünməz" mövzusunda keçirilən məktəb inşa müsabiqəsinin qaliblərinə diplom təqdim etdi. Vurğuladı ki, Aqil Məmmədov şəhidlik zirvəsinə ucalaraq öz ölümü ilə ölməzliyi qazanıb. Qeyd edək ki, şəhid Aqil Məmmədov 1986-cı ildə Lənkəran şəhərində anadan olub. 2003-cü ildə şəhər 9 saylı orta məktəbi bitirib. 2004-cü ildə həqiqi hərbi xidmətə çağırılan Aqil Məmmədov düşmənlə təmas xəttə vətənin keşiyində dayanır. 2005-ci il yanvarın 28-i Ağdam rayonu istiqamətində atəşkəsi pozan ermənilərə cavab verən Azərbaycan ordusu təxminən 1 saat döyüşür. Atışma nəticəsində Aqil Məmmədov qəhrəmancasına şəhid olur. Elnur Ələkbərov, Rəşad Yusubov, Əlzamin Şabanov, Lənkəran.